Yaşasın Türkiyə, Azərbaycan qardaşlığı. Zəngəzur Azərbaycan torpağıdır. Şərhdə Zəngəzur yazın. İran Azərbaycanla transport əlaqələrini daha da genişləndirməyə davam edir. Yeni Sabah xəbər verir ki, bunu Şoya səfər çərçivəsində Trendin sualını cavablandıran İranın Azərbaycandakı səfiri Seyid Abbas Müsevdi deyib. Buna misal olaraq yeni çəkilən dəmir yollarını göstərə bilərik. İran Zəngəzur dəhlizinin əleyhinə deyil və İranın qardaş Azərbaycanla əsas koridoru mövcuddur. Bu əsas dəhliz Azərbaycan və Naxçıvanı artıq 30 ildir ki, bir-birinə bağlayır. Azərbaycan və Naxçıvan arasında bütün əlaqələr İran torpaqları vasitəsilə baş tuturdu. Biz indiyənə qədər olan dəhlizi əsas hesab edirik. Təbii ki, alternativ dəlillər də olmalıdır. Yeni dəlilizin Azərbaycan və Ermənistanı birləşdirmək məsələsinə gəlincə, bu hər iki ölkədən asılıdır və beynəlxalq məsələdir. Bizim ölkəmizin prinsipi odur ki, bir ölkə digər bir ölkənin o cümlədən qonşularının milli maraqlarına təsir göstərə bilməz deyə diplomat bildirib. Regionda əməkdaşlıq məsələsindən bəhs edən səfiri qeyd edib ki, Azərbaycan prezidentinin təşəbbüsü ilə yaradılan 3+3 platforması regionda olan əməkdaşlığa töhfə verəcək. Bu platformanın ilk iclası keçən il Moskvada baş tutdu. Bu isə Tehran'da keçiriləcək bu format çərçivəsində biz regionda olan problemləri dialoq yolu ilə həll edə bilərik. Biz regionda normallaşma, həmçinin Qarabağın yenidən qurulması, mina təmizlənməsi istiqamətlərində irəlləyiş görürük deyə o əlavə edib.